Çində yeni nöfkorona virus pandemiyasında həyatını itirənlər üçün ölkə daxilində 3 dəqiqəlik sükut təşkil edilib. Qalanews.com saytı xəbər verir ki, bayraqlar ölkə daxilində yarıya qədər endirilib. Xüsusilə sağlamlıq işçiləri olmaqla COVID-19 səbəbi ilə həyatını itirənlər 3 dəqiqəlik sükutla yad edilib. Yerli vaxtla səhər saat 10:00-da başlayan anım tədbiri xüsusilə pandemiyanın mərkəzi olan Wuhan şəhərində emosional anlar yaşadıb. Qeyd edək ki, 2019-cu ilin dekabr ayında Çinin Hubei əyalətinin Wuhan şəhərində meydana gələn COVID-19 Bu 200-dən çox ölkə və bölgəyə yayılıb və qlobal pandemiyaya çevrilib. Çində COVID-19-a yoluxma hadisələrinin sayı 81639-a yüksəlib. Pandemiya səbəbi ilə ölkə daxilində 3266 nəfər həyatını itirib.